7-ci bölüm. Tağutların rəzəti. İmam Əhməd Əl-Həsən əleyhissalam buyurmuşdur: dünyada ən murdar və zərərli siyasi varlıqlar bunlardır: Trump, Erdoğan, Xamneyi, Putin, Sisi, Mühəmməd İbn Salman, Süfyani və Bəni Abbas hökuməti, yəni İraq. Bu 8 hökumət nümayəndələri cəmiyyətin ən böyük düşmənləridir. Lakin biz onların hamısını ifşa etməyəcəyik. Bu adların hamısı bir-biri ilə ortaq xislətlərə malikdir. Onların hamısı riyakarlığın kitabını yazanlardır. Onlar çıxışlarında dünyanı gözəl bir diyara çevirəcəklərinə söz verərlər, lakin pərdələr arxasında onu məhv etmək niyyətindədirlər. Münafiq Allaha kələk gələrək aldada biləcəyini düşünən kimsədir. Lakin nəhayətdə sadəcə özlərini aldadarlar. Qur'an-ı Kerimdə belə buyurulur: münafiqlər həqiqətən də Allahı aldatmağa çalışırlar. Halbuki Allah onları aldadır. Qur'an-ı Kerim 4-cü surə 142-ci ayə. Münafiq təhlükəli bir oyun oynayır və oyunun bütün qaydalarını unudub. Allah bu kainatı yaradıb və ədaləti təmin etmək üçün müəyyən təbii qanunlar qoyub. Və bir şəxs qanundan üstün olduğuna nə qədər çox inanırsa inansın, öz əməllərinin nəticəsindən qaça bilməz. Yaxşı və pis nə edirsənsə axırda özünə qayıdacaq. Bu, karma qanunudur. Bəzən biz keçmiş karmik borcumuzun fiziki nişanəsini və ya digər həyatlarımızın emosional xatirəsini daşıyırıq. Energetik yaddaş və ya ruh yaddaşı əslində fiziki formada aşkar ola bilir. Elə buna görə də bəzi insanlar keçmişdə necə öldüklərinə işarə edən doğum ləkələri ilə dünyaya gəlirlər. Məsələn, başından güllə yarası alaraq ölmüş biri ola bilsin ki, növbəti bədənində eyni ilə həmin nöqtədə doğum ləkəsi ilə doğulsun. Çox vaxt keçmişimizlə indimiz arasında çox bariz və birbaşa əlaqə olur. Nə vermisənsə, eyni ilə onu alırsan. Bu təbiət qanunu Əşşaf İbn İsaq Əbu Yəzdi adlı bir nəfərin həyat hekayəsində əks olunub. Əşşaf, İmam Musa-i Kazım əleyhissalamın dövründə yaşayıb. Bir gün o, İmam əleyhissalamdan bir hədisi təfsir etməsini istədi. O əleyhissalam hədisin təfsirini dedikdə, Əşşaf cavabında güldü. İmam üzünü döndərib getməyə başladı. Əşşafın bədəni qəzəblə dolub daşdı və İmam əleyhissalama arxadan daş atdı. Və daş İmam Musa-i Kazım əleyhissalamın mübarək başına tuş gəldi. Əsrlər sonra bu adam bir dünya lideri olaraq reinkarnasiya etdi və başından aldığı güllə yarası ilə öldü. Sanki cəzasını aldığını anladı və son sözlərini bir sual formasında eyni ilə bu cür dedi: mən sənə nə etmişdim? Bu şəxsin adı bu həyatında Müəmmar Qəddafi idi. Qur'an-ı Kerimdə belə buyurulur: kim yaxşılıqla gələrsə, ona gətirdiyinin 10 qat əvəzi verilər. Kim pisliklə gələrsə, ona ancaq gətirdiyinin misli qədər cəza verilər. Onlara haqsızlıq edilməz. Qur'an-ı Kerim 6-cı surə 160-cı ayə. Allahın vəd etdiyi kimi, Qəddafi öz əlləri ilə nə qazanmışdısa, onun da əvəzini aldı. Qəddafinin ölümü bir nəfərin qurduğu bir əməliyyat deyildi. Fakt ki, bu, gizli beynəlxalq koalisiyanın işi idi. Qəddafini devirib, sonda öldürən müxalif dəstələri susturmaq üçün əksər milli liderlər maliyyə və təhcizat dəstəyi göstərdilər. Bu koalisiyanın məşhur üzvlərindən biri də sonradan Qətərin əmiri olmuş
Həmad ibn Xəlifə Əlsani idi. Əlsani hökumətinin Abuşun qurduğu terrorist təşkilatlarının maliyyələşdirmə alışqanlığı var idi. 2012-ci ilin dekabr ayında New York Times qəzeti Qətər hökumətini Əl-Nusra cəhfəsini maliyyələşdirməkdə ittiham etdi. Suriyanın prezidenti Bəşir Əsədi devirməyin yollarını axtaran bu təşkilatın arxasında Abuş hökuməti dayanırdı. Bu təşkilat həmçinin Malidəki İslam qruplaşmalarını, həmçinin Ənsarül-Din və Qərbi Afrikadakı Tohfid hərəkatı kimi Əl-Qaidə ilə əlaqəli müxtəlif dəstələri dəstəkləməklə məşhur idi. Əlsani üçün Abuşun kuklası kimi hərəkət etməkdə heç bir problem yox idi. Hər halda ona görə ki, bu güclü millətlə olan ittifaqı onun şəxsi gücünü və pis şöhrətini artırırdı. Nəhayət o, həsrətində olduğu gücə sahib oldu. Lakin o buna həmişə çatmayıb. Əlsani, Məhəmməd əleyhissalamın zamanında yaşamış bir adamın reinkarnasiyasıdır. O, Mədinənin hökumdarı olma yolunda irəlləyirdi. Lakin Peyğəmbər əleyhissalam Mədinəyə gəlişi ilə onun nüfuzunu kölgəyə qoydu. O şəxsin adı Abdullah ibn Übey idi. Bəlkə də onun künyəsini eşitmisiniz. Onun künyəsi münafiqlərin lideri idi. İbn Übey Məhəmməd əleyhissalama dili ilə beyyət etmişdi, lakin qəlbi ilə etməmişdi. Məhəmməd əleyhissalama görə ikinci sırada qalan Übey aşkarda və gizlidə Peyğəmbərin təlimlərini məsxərəyə qoyan və yeni dinin Mədinəyə sadəcə taşqınlıq və təhlükə gətirdiyindən şikayətlənən Mədinə ərəblərinin kuklasına çevrildi. İbn Übeyin təqibçiləri sadəcə və sadəcə döyüş qənimətlərindən pay əldə etmək istədikləri üçün Peyğəmbərin ordusuna köməklik edirdi. Deyilənlərə görə münafiqin, yəni ikiyüzlülər surəsi bu şəxs haqqındadır. Surədə belə buyurulur. Münafiqlər sənin yanına gəldikləri zaman, biz şəhadət veririk ki, sən Allahın elçisisən, deyirlər. Allah da bilir ki, sən onun elçisisən. Allah şahiddir ki, münafiqlər əsl yalancıdırlar. Onlar andlarını sipər edib, insanları Allah yolundan döndərdilər. Həqiqətən, onların törətdikləri əməllər necə də pisdir. Quran-ı Kərim, 63-cü surə, 1 və 2-ci ayələr. Tanınmış bir çox insanlar öz pis əməllərini ört-basdır etmək üçün İslamın adından istifadə etdilər. Sadəcə pul və güc əldə etmək üçün yalandan müsəlman olduqlarını iddia edən insanlara görə bu dinin qədim tarixi müəmmaya çevrilmişdir. Allah yolunda deyil, qədim xilafətləri idarə etmək uğruna çox qanlar axıdılıb. Belə şəxslərin içi şər ruhlarla doludur və onlar bugün öz qədim xilafətlərini yenidən idarə etmək ümidi ilə geri qayıdıblar. Əməvi xilafəti İslam aləmində sülalə rejimini başlatdı. Xilafət Muaviyədən Yezidə, sonra da nəvəsi Əbdülməlik İbn Mərvana keçdi. Bəlkə də Əbdülməlik Yerusəlimdə İslamın müqəddəs məkanı sayılan Qübbətü Səhra tikməklə adını tarixə yazmışdır. Müqəddəs bir bina inşa etdirmək Allaha səmimi qulluq kimi görünə bilər. Lakin Əbdülməlik heç vaxt özünə sərf etməyən bir şey etməzdi. Qübbətü Səhra ictimai ibadət üçün olan bir məscid kimi deyil, hazlar üçün türbə olaraq tikilmişdi. Və tarixçilər qeyd edirlər ki, o, onu özünü mühafizə etmək üçün tikdirmişdi. Əbdülməlik sadəcə olaraq hacıları Məkkədə iqamət edən, düşməni olan Abdullah ibn Zübeyirdən ayırma qarşısında idi. Ona görə də o, belə bir qərar çıxardı ki, vacib həcc ziyarəti sadəcə və sadəcə Yerusəlimi qüdsü ziyarət etməklə tamamlanmış sayılsın. Əbdülməlikin bütün fikri ancaq güc əldə etmək idi və hər nə yolla olursa olsun, ondan yapışmışdı. Əbdülməlik ibn Mərvan öz ailəsinin adət-ənənəsi olan Əhl-i Beyt əleyhissalamı qətrə yetirməyi dayandırdı. Lakin buna sadəcə öz siyasi mənfəəti üçün etdi.
O özünün və əzadlarının əməllərini, öz nüfuzlarını nə qədər azaltdığını gördü. O, öz nüfuzunu möhkəmləndirmək üçün strateji addım ataraq öz əmirliyində yaşayan şiələrin sıxışdırılmasının qarşısını aldı. Bu ömründə Əbdülməlik İbn Mərvan tarixdə etdiyi eyni şeyi təkrarlayır. Belə ki, o Küveytin əmri Sabah Əl-Əhməd, Əl-Cabir, Əl-Sabah olaraq rəcət etmişdir. Sabahın Küveyt hökuməti ən qapalı və dini cəhətdən ən tolerant olaraq körfəz millətlərinin qarşısında dayanır. Lakin bu, əmr adına altruizm ilə atılmış addım deyil. Bu, sırf özünü müdafiə üçün atılmış addımdır. Hökumətin din və hər tərəfli cəmiyyət azadlığı ideologiyasını önəmsənməsi, Sabahın birləşmiş bir krallığı davam etdirmək arzusundan qaynaqlanır. Ona görə də rəqiblərə meydan çıxmaq üçün heç bir qapı buraxmır. Bəzən ruh intuisiya ilə hərəkət edir. Niyəsini anlamadan müəyyən seçimlər etdiyinizi görərsiniz. Bəlkə də keçmiş həyatınızda öyrəndiyiniz dərslər sizi buna sövq edər. Bu, sizə dünyəvi bir hadisə kimi gələr. Nəticə etibarilə tarixin hər anı özünə məxsusdur. Lakin diqqətlə baxdığımızda bu dünya tarix boyunca hər dəfə təkrarlanan örnəklərlə doludur. Və dünya bu gün elə həmin qədim tağutlar tərəfindən idarə olunur. Baxmayaraq ki, bədənlər, adlar və ailələr fərqlidir. Dinamika qorxunc dərəcədə bənzərdir. Biz artıq açıqlamışıq ki, tağut Harun Ər-Rəşid bu zamanda Səddam Hüseyn olaraq reinkarnasiya etmişdi. Harun öləndə onun iki oğlu, Abdullah Əl-Məmun və Mühəmməd Əl-Əmin arasında tarixə dördüncü fitnə, yəni Abbaslərin böyük vətəndaş müharibəsi kimi düşmüş ixtilaf baş qaldırdı. Doğulandan bir-birlərinə düşmən olan Məmun ilə Əmin aralarında 6 ay fərqlə müxtəlif analardan dünyaya gəliblər. Məmun böyük oğlu idi. Halbuki Əminin üstün qan bağı onun xeyrinə oldu. Ona görə də Harun Əmini ilk varisi adlandırdı. Məmunu isə ikinci varis etdi və ona dövlət olaraq Xorasanı miras verdi. Həmin vaxt bu iki qardaş arasında bir problem baş qaldırdı. Əmin öz oğlu Musanın özündən sonra xilafətə keçməsini istəyirdi. Eyni zamanda Məmun rəsmi dövlət sikkələrindən Əminin adını sildirərək öz ərazisində onun hökmranlığını sarsıtmağa çalışırdı. Bu iki qardaşın şiddətli bir döyüşdə münasibətləri pozuldu və bu illərlə davam etdi. Əminə qarşı çevriliş cəhdləri olurdu. Lakin o sonra öz taxt tacını bərpa edirdi. Əmin ümitsizcə gücünü əldə saxlamağa çalışırdı. Çünki yavaş-yavaş bu güc onun əlindən çıxırdı. İxtilafın sonlarına yaxın Məmun, Mosulun, Misirin və Hicazın rəhbərliyini əlinə aldı. Halbuki Suriyanın böyük hissəsi Ermənistan və Azərbaycan yerli ərəb qəbilə liderlərinin hökmü altına keçdi. Nəhayət, Məmunun ordusu Bağdadı mühasirəyə alaraq Əmini tutdu və edam etdi. Bu kəskin düşmənçiliyin izləri bu gün də dünyada davam etməkdədir. Çünki Harun Ər-Rəşidin övladları bu gün də reinkarnasiya ediblər və onlar yenə də həmin ərazilərdə güclü siyasi qüvvələrdir. Mühəmməd Əl-Əmin Suriya prezidenti Bəşər Əsəddir. Səddam Hüseyni ilə Əsədin siyasi əlaqələri göz önündədir. Hər iki lider insanları Ərəb Sosialist Bas Partiyasına çağırıb.
Əsəd əvvəlki həyatında olduğu kimi, bu həyatında da hakimiyyəti atasından, Hafiz Əl-Əsəddən miras aldı. Keçən 10 illikdə Əsəd öz ərazisində ciddi qarşıdurma ilə üzləşdi. Lakin, dirənərək itirilməkdə olan gücünü bir təhər qoruyub saxladı. Görünür ki, keçmişdən qalmış köhnə etibarsızlıqlar Əsədin yaxasını buraxmadı. Abbasilərin vətəndaş müharibəsində Məmun Əminin adını pul vahidlərindən sildirərək onun simvolik gücünü əlindən aldı. Suriyaya liderlik etmək uğrunda gedən 7 illik vətəndaş müharibəsindən sonra 2017-ci ildə Əsəd milli pulun üzərinə öz şəklini qoydu. Bəlkə də Əsəd Məmuna göstərmək istəyir ki, hələ də rəhbərlikdədir. Abdullah Əl-Məmun Səudiyyə Ərəbistanının Vəliəhd Şəhzadəsi Məhəmməd İbn Salman Əl-Səuddur. Məhəmməd İbn Salman keçmiş Hicaz torpaqlarının, yəni indiki Səudiyyə Ərəbistanının aşkar varisidir və o, xalq dilində Əsəd rejiminə qarşı dayanan, MBS olaraq tanınan birliyin bir parçasıdır. Əsəd hökumətinin Rusiya, İran və Hizbullah ilə güclü bağları var. Digər yandan, Səudiyyə Ərəbistanı, ABŞ ilə sıralanan Misir, İordaniya və Ərəb Körfəz dövlətləri kimi ölkələrin aparıcı qərb yönlü kampı olaraq təqdim edilmişdir. 2018-ci ildə mətbuat konfransında İbn Salman qeyd etdi ki, əgər rejimə qarşı olan ABŞ-ın rəhbərlik etdiyi koalisiya qüvvələri Səudiyyədən yardım istərsə, onun xalqının hərbi qüvvələri Suriya diktatoru Əsədə qarşı beynəlxalq koalisiyaya qatılacaq. Belə bir hadisə iki köhnə qardaşı yenidən bir-birinə qarşı müharibəyə sövq edəcəkdir. Eyni ilə atası Harun Ər-Rəşid kimi Əhl-i Beyt əleyhissalamın nuru Məmunu da qorxuya salırdı. O, İmam Rıza əleyhissalamın şiələri və ona sadiq olan İranlılar arasında nüfuza görə çox narahat idi və mümkün olan hər yolla onu nəzarət altında saxlamaq istəyirdi. O düşünürdü ki, vəziyyəti nəzarət altında saxlamaq və problemləri həll etmək üçün İmam Rıza əleyhissalamı öz varisi adlandırmaq münasibətləri gücləndirəcək. İmam Rıza əleyhissalam Bağdada hicrət etdi. Lakin o bilirdi ki, göz görə-görə ölümə doğru gedir. Özünün də bəyan etdiyi kimi. And olsun Allaha, bizim içimizdə şəhid edilərək öldürülməyəcək heç kim yoxdur. Onlar soruşdular, ey Rəsulullahın oğlu, sizi kim öldürəcək? O həzrət buyurdu, Allahın yaratdıqlarının mənim zamanımdakı ən yaramazı məni zəhərlə öldürəcək. İyuni Əxbar-ı Rıza, cild 2, səhifə 256. Allahın höccətini qətlə yetirməkdən daha pis bir əməl ola bilərdimi? Həqiqətən də zülmət nurdan qorxur və həmişə onu söndürməyə çalışır. Adətən, bu cür əməllər şərli insanların işləridir. Lakin bəzi qadınlar da şeytanı ola bilir. Belə bir kindar qadın bir dəfə gümüş bir tasda bəftisçi Yahyanın başını istəmişdi və elə o güclü bir vəzifədə idi ki, arzusu icra edildi. O, Cəlilənin kraliçası Herodiya idi. Herodiya Herodot xanədanlığına mənsub idi. Onun üçün sadəcə bir şey dəyərli idi. Güc. O, Filip adlı bir kişi ilə evləndi. Lakin sonralar daha güclü olan Herod Antipas ilə evlənmək üçün onu özündən uzaqlaşdırdı. Yeni evliliyi hörmətə layiq deyildi və Yahya onların zinakarlığını ictimai şəkildə qınayırdı. Herodiya Yahya əleyhissalama qarşı kin saxlayır və onu edam edilməsini istəyirdi. Herod Antipas vəftizçi Yahyanı ölümə məhkum etmək istəmirdi. Odur ki, Herodiya öz arzusuna çatmaq üçün hilə işlədərək
bir plan qurdu. Herodun ad günündə Herodiya ilk evliliyindən olan qızı Salomeni Herod üçün rəqs etdirdi. Bu da Herodonu o qədər məmnun etdi ki, ona dilədiyi şeyi verəcəyini dedi. Anası tərəfindən yönləndirilən Salome gümüş qabda Yahyanın başını istədi. Herod könülsüz olsa da bu diləyi yerinə yetirmək məcburiyyətində qaldı. Herodiyanın hərəkətləri onun əxlaqsız, sərt və manipulyativ bir qadın olduğundan xəbər verir. Faktiki olaraq o, tarixin ən pis qadınlarından biri olub və onun ruhu bu gün də reinkarnasiya etmişdir. Sinxronizasiya Allahın dilidir. Və bəzən keçmiş həyatlarımızın ipuzları mövcud zamanın təfərrüatlarında gizli olur. Herodiya Tetrix Herod Antipasın qanunsuz arvadı idi və ondan əvvəl Herodun qardaşı Filippin arvadı olmuşdu. Bugün yenə onun ərinin adı Filippdir və əvvəldə olduğu kimi bugün də güclü hakim bir ailədə dünyaya gəlmişdir. Cəlilə kraliçası Herodiya bugün İngiltərə kraliçası ikinci Yezabetdir. Kraliça Yezabet dünyada ən məşhur siyasi figurlardan biridir və seçilmiş liderlərdən fərqli olaraq yaşadığı müddətdə onu heç kim əvəz etməyəcək. O, kraliyyət sülaləsindən gəldiyinə görə bu vəzifəni tək başına daşıyır. Kraliça Yezabetin şəcərəsi onu digər dünya liderləri ilə birləşdirir. Onun şeytan şərşəranın reinkarnasiyası olan George Bush və rəcət etmişlərdən olan Barack Obama kimi müxtəlif ABŞ prezidentləri ilə uzaqdan qohumluğu var. Obama 2008-ci ildən 2016-cı ilə qədər ABŞ-ın prezidenti olmuşdur. O, ABŞ millətinin tarixində ən şanlı prezidentlərdən biri sayılıb. Faktiki olaraq 2018-ci il anketində vətəndaşlar onu öz zamanlarının ən böyük prezidenti elan etdilər. Obamanın prezidentlik dövrü təsadüfü deyil. O, bir çox rəsulların və nəbilərin bu yer üzündə reinkarnasiya etdiyi rəcət dövründə Məsih Dəccalın ümmətini idarə etdi. Obama, Babil imperiyasının ən uzun hökmranlıq etmiş və ən güclü hökmdarı olmuş, həmçinin bir çox peyğəmbərlərin zamanında yaşamışdır. Barack Obama ikinci Nebukadnezardır. Kral Nebukadnezar ilə Məsih Dəccal arasında çox sayda bənzərliklər vardır. O nəinki 7 ilə bir vəhşiyə çevrildi. Həmsinin öz imicində qızıldan bir heykəl düzəltdirdi. Və hamıdan o heykələ boyun əyib ibadət etmələrini tələb etdi. Bunu rədd edənləri dərhal qaynar sobaya atdırdı. Eyni şəkildə vəhy kitabına əsasən axır zamanda dünyadan tələb olunacaq ki, bu vəhşinin heykəlinə sitayiş etsinlər. Yerusəlimi fəth etmiş, Süleyman məbədini məhv etmiş və İsrail oğullarının Babil əsarətinin əsasını qoymuş ikinci Nebukadnezar Allah adamlarının böyük düşməni idi. Əsrlərdən ikisi Allahın nəbiləri Daniyal və Hizqil idi. Hizqil Nebukadnezarı bu cür qələmə alır. Qanadları uzun və güclü, rəng-rəng tüklərlə dolu bir iri qartal. Hizqil 17-ci bölüm 3-cü ayə. Nebukadnezar fərqli dillərə, mədəniyyətlərə və adət-ənənələrə sahib müxtəlif millətləri ələ keçirmişdi. Bu dövrdə o, milli simvolları qartal olan və çox güclü nüfuza sahib, özündə mədəniyyətləri bir-birinə qarışdırmış bir millətə rəhbərlik etdi. İkinci Nebukadnezar Yeremya peyğəmbərin yaşadığı dövrdə hökmranlıq etmişdi. O zamanda Yeremya Babil əsirliyindən qurtulmuşdu. Lakin onun ruhunun taleyində
axır zamanda bir daha Nebukadnezar ilə qarşılaşmaq varmış. Yeremya axır zamanda mühüm bir rola sahib olacaq. Onun ruhu bu planetə qədim zamanlardan ta bu günümüzə qədər dəfələrlə gəlmişdir. O, qədim Misirdə Osiris olaraq reinkarnasiya etmişdi və o dövrdə Set adlı amansız tağut və şəxsi düşmənlə qarşı-qarşıya gəlmişdi. Setin adı adətən məna etibarilə çaşqınlığın səbəbkarı və ya dağıdıcı olaraq tərcümə edilir. O, müharibə, xaos və fırtınalarla əlaqələndirilir. Əfsanəyə görə, Set Osiris, Isis və Neftisin qardaşıdır. İlk doğulan Osiris Misirlərin dili ilə Misir torpaqlarının, yəni aləmin hökmdarlığı verilmişdi. Osiris yeni yaradılmış insanlara mədəniyyəti və kənd təsərrüfatını öyrətdi. Onun üçün qanunlar tərtib etdi və onlara Allaha müvafiq şəkildə ibadət etmək yollarını öyrətdi. Set Osirisin gücünə həsəd edərək böyüdü və onun uğrunu qısqandı. İçi paxıllıqla dolu olan Set Osirisi qətlə yetirərək onun haqqını qəsb etdi. Və Misir Setin hakimiyyəti altında sıxıntılar çəkdi. Çünki Osirisin tərəfindən qurulmuş sistem yavaş-yavaş çöktü. İnanca görə Set Fironlara güc və hökmranlıq verən iki tanrıdan biri idi. Bu da ona hökmdarların hörmətini qazandırırdı. Bəzi krallar onun adı ilə anıldı. Digərləri isə öz dominantlıq və güclərini göstərmək üçün emblemlərinin bir hissəsi olaraq Set heyvanı rəmzindən istifadə edərdilər. Namərd tarixçəsinə baxmayaraq Setə xanədanlıq öncəsi dövrlərdən bu yana qədər geniş şəkildə sitayiş edilmiş və təriflər deyilmiş və bir çox insanlar özləri də bilmədən bu gün də ona sitayiş edir. Set bu dövrdə önəmli bir dünya lideri və hərbi qəhrəman olaraq reinkarnasiya etmiş və öz gücünə və qüdrətinə görə təriflənmişdir. Açıq-aşkar, tuğyankar əməllərinə baxmayaraq, ona bütpərəslər kimi bağlı olanlar var. O, Misirin prezidenti Əbdülfəttah Əl-Sisidir. Sisiyə Misiri Mühəmməd Mursinin əlindən xilas edən bir qəhrəman kimi rəğbət bəslənir. O, Hüsnü Mübarəkin 30 illik zalım hökmranlığından sonra uğurlu rəhbərlikdə ikinci şansı təmsil edir. Sisinin siyasi rəqibi Hüsnü Mübarək də geri qaydanlardandır. Hər iki şəxs önəmli bir xüsusiyyəti paylaşırlar. Onlar hər ikisi bir mənalı olaraq Osirisin qədim düşmənlərindəndir. Osiris, xristiyanların Enok olaraq, müsəlmanların İdris olaraq tanıdıqları bir peyğəmbərdir. Osiris yenidən doğuluşun simvoludur. O, axirətin tanrısı və ölülərin hökmünü verəndir. Qədim Misir kəhanətlərində Osirisin axır zamanda geri dönəcəyi qeyd olunur. Bu kəhanətlər artıq gerçəkləşmişdir. Osiris də qədim düşmənləri kimi bu gün bir Misirli olaraq reinkarnasiya etmişdir. Set ilə Osirisdən sonra Misir Firon Kepus və onun oğlu Kafra kimi Fironların canişinliyində oldu. Tarix kitablarına əsasən, Böyük Piramida böyük ehtimalla 4-cü xanədanlıq dövründə Kufunun əmri ilə inşa edilib. Lakin bu tarixlə bağlı böyük bir problem var ki, bu da dəlil çatışmazlığıdır. Faktiki olaraq bu piramidanı Kufunun tikdirdiyinə dair konkret bir dəlil yoxdur. Və bir çox dəlilə əsasən o Kufunun hökmranlığından uzun illər əvvəl tikilib. Tarix həmçinin Kufunun oğlu və canişini Məlik Kafranın da ikinci ən böyük Giza piramidasını inşa edən önəmli bir qurucu olduğunu qeyd edir. Bununla yanaşı, Kafranın böyük Sfinks olaraq ölümsüzləşdirilmiş bir subyekt olduğuna inanılır. Lakin bu zəif nəzəriyyə Sfinksin, Kafranın piramida məbəd kompleksinə yaxınlığına əsasən dəstəklənmişdir.
Həmçinin Misir şünaslar iddia edirlər ki, Sfinksin öz quruluşunda və Kafranın heykəlləri arasında müəyyən bənzərliklər var. Onun heykəllərinin Sfinksin zədələnmiş üzü ilə açıq aydın bənzərliyi yoxdur. Halbuki bugünkü dövrdə o heykəllərin Sfinksin üzü ilə cüzi bənzərlikləri var. Qədim tarixçilər Kafranı 66 il boyunca Misir xalqına zülm etmiş, kafir və qəddar tağut olaraq təsvir edirlər. Müasir dövrdə isə onun zülmü sadəcə bunun yarısı qədər davam etdi. Lakin onun qəddar təbiəti həminki kimi qalırdı. Kafra hüsnü mübarək olaraq reinkarnasiya etmişdir. Mübarək böyük korlanmış rejimə 30 il rəhbərlik etmişdir. Lakin onun demokratiya adı altında maskalanmış administrasiyası saxta seçkilərlə mübarəkin hakimiyyəti əlində saxlamasını təmin etdi. İstimaiyyətdə güya mübarək qanunlar çərçivəsində oynayırdı. Lakin bağlı qapılar arxasında o, daha çox istədiyi hər şey edən bir kral kimi davranırdı. O, hətta öz gücünü oğlu Camala ötürməklə idarəçiliyini alə xanədanlığına çevirərək uzatmağı düşünürdü. Hüsnü Mübarəkin hakimiyyəti 1981-ci ildən 2011-ci ilə qədər davam etdi. Onun hakimiyyətinin əvvəllərində Misirdə taleyinə bu millətin tarixinin məcrasını dəyişəcəyi yazılmış bir uşaq dünyaya gəldi. Uşaq böyüyüb böyük bir şəxsiyyət oldu. O, piramidaları tikən Osirusun reinkarnasiyasıdır. O, sirli sfinkslə həqiqi mənada əlaqədar şəxsdir. O, Misirin sahibi Abdullah Haşim Əbəsadiq əleyhissalamdır və o bugün ən qədim düşmənləri ilə üzləşmək üçün rəcət etmişdir. Mühəmməd əleyhissalam buyurmuşdur, Misir sahibi qeybət və uzun səssizlikdən sonra ortaya çıxacaq və sirlərlə dolu mağaranı açacaq və intiqam deyə səslənəcək. O, Mehdiyə zəmin hazırlayacaq. Ən qaranlıq saatdan sonra işıq görünümü başlayır. Bu, yer üzündə hər səhər təkrarlanan təbii bir döngüdür və şəfəqin işığı qaranlığın gizlətdiyi hər şeyi aşkar edir. Artıq yeni bir günün başlanmasının vaxtıdır.